Herkese selamlar. DSS Kompaniya xoş gəldiniz. Bu dərsdə dizayn düzəltməyi görəcəyik. Necə dizayn? Custom text view, custom buton və yaxud da başqa şeylər. Yəni necə? Bizim burada kalkulator app'imiz var. Keçən dərslərdə düzəltdiyimiz. Burada məsələn butonlarımız var, text view'larımız var. Text view'umuz və edit textlərimiz var. Məsələn biz yumru buton necə düzəldərik və yaxud da içi boş sadəcə kənarları olan bir buton necə düzəldərik və yaxud da eyni şəkildə edit text view necə düzəldərik, bunları görəcəyik. Deməli ilk öncə gəlirik sol proje panelinə. Buradan resin altına gəlib drawable açırıq. Drawable xatırlayırsınızsa şəkillərimizi əlavə etdiyimiz papka idi. Drawable'a sağ tıklayırıq. Burada New Drawable Resource File var gördüğünüz. Bunu seçirik. Gəlirik bura. Buradan hal-hazırda bir şeyi dəyişdirməyimizə ehtiyac yoxdur. Gəlib burada file name'ə bir şey yaza bilərik. Məsələn mən buna custom buton deyəcəm. Bu formada. Bunu əmələ gətirək. Keçək kodumuza. Açıldı drawable faylımız. Deməli biz burada nə edəcəyik? Burada gördüğünüz kimi ilk öncə selektor var. Bu selektoru silirəm mən buradan. Selektorun yerinə shape yazacağım. Shape yazdım və biz həmin bu shape'in içərisində butonumuzun dizaynını düzəldəcəyik. Necə düzəldəcəyik? Görək. Məsələn, rəng verməliyik bir. Butonun içinin rəngi, bir də kənarının rəngi deyək. Gəlirəm, əvvəl göstərdiyim bir sayt var idi. Rəng seçmə saytı. Flat UI Color deyə. Həmin bu sayt. Bu saytdan istədiyimiz rəngin kodunu seçə bilərik. Məsələn, mən istəyirəm butonumun içərisi olsun yaşıl. Belə bir rəng. Gəlirəm bura, yaşılı seçdikdən sonra gəlirəm. Belə bir parantez açırıq buradan. Bunun içərisinə solid. Gördüyünüz həmin bu solidi seçirik. Və tagini bağlayırıq belə. Həmin bu solidin içərisində biz rəngimizi yapışdıracağıq bura. Bura color yazsaq Android color gələcək. Bura rəngimizin kodunu yapışdırırıq. Gördüğünüz kimi burada əmələ gəldi belə yaşıl rəng. Kənarlarının rəngini necə düzəldəcəyik? Həmin bu solid qalır burada. Düşürük aşağı. Burada təkrardan bir dənə də tag açıb içərisinə stroke yazacağıq. Və bu tagi də bağlayırıq. Stroke'un içərisinə gəlib width yazacağıq. Gördüyünüz. Bunu seçirik. Məsələn, deyək 3 dp olsun. Yəni bunun kənarının qalınlığı 3 dp olsun deyək. Buna da rəng verə bilərik istədiyimiz kimi. Yəni kənarının rəngini. Bu arada color yazaq. Mən bura qara olaraq saxlayacağam. Buna bucağı necə verəcəyik? Bucaq verməkdən ötürü təkrar gəlirəm aşağı. Bir dənə də belə deyək tag açıram. Bu tagin içərisinə corners yazacağam. Corners yazıram, tagi bağlayıram təkrar. Tagin içərisinə gəlirəm. Tagin içərisinə radius yazacağam. Radius yazdım. Gördüyünüz kimi gəldi. Bura bucaq verəcəm. Yəni bunun kənarını nə qədər yumrulaşdırsın. Məsələn mən buna 20 dp deyəcəm. Gördüğünüz kimi kənarlar yumrulaşdı. İndi biz bunu butonumuza verdiğimiz zaman butonda necə görsənəcəyinə baxaq. Deməli, drawable faylımızın adı nədir? Custom buton. Gəlirik dizaynımıza, butonumuza. 4 dənə butonumuz var burada. Məsələn, plus butonunu eləyək. Gəlirik plus butonuna buradan. Deməli, plus butonuna background yazacağıq. Background. Və bu backgroundu drawable'ın içərisindən verəcəyik. Bura drawable yazsaz, gördüğünüz kimi drawable'ın içərisindəki
fayllar, məlumatlar gəldi. Buradan custom butonu, əmələ gətirdiyimiz custom butonu seçəcəyik. Custom butonu seçdikdən sonra gələk dizayna və gördüyünüz kimi butonumuzun kənarları qara, içərisi yaşıl və yumru formada oldu. Biz bunu bütün butonlarımız üçün verə bilərik. 4 butonuma da backgroundları verdim. Butonlar istədiyim kimi oldu. İndi isə text view-a və yaxud da edit text-ə verə bilərəm bu formada dizaynlar. Onları da eləyib baxaq. Məsələn, ilk öncə gəlib edit text-lərə bir dənə custom dizayn düzəldək. Gəlirik təkrardan sol panelə, drawable-a sağ tıklayırıq. New drawable resource file deyirik. Mən buna custom edit text deyəcəm və custom edit textimi də əmələ gətirirəm. İndi gələk bunu da edit textlərimizin backgrounduna verək. Gördüyünüz kimi bu da bu formada edit text oldu. Edit textlərimizi bu formada əmələ gətirdi. Əslində edit textlərimizin biraz hündürlüyünü artıra bilərik. Çünki burada biraz kiçik oldu. Və qaldı text view-umuz. Text view-a da gedək bir dənə yenə custom design düzəldək. Gəlirəm drawable new resource file. Buna da custom text view deyəcəm gördüyünüz kimi. Əmələ gətirək. Gələk yenə dizaynımıza. Buradan text view seçilidir. Text view-a da background yazaq. Background və custom text view. Gördüyünüz kimi bu da dəyişdi, bu formada oldu. Və bunu emulatorda işlədib baxaq. Emulatorum açıldı və kalkulatorum bu formada görsənir emulatorumda. Gələk məsələn bura bir dənə rəqəm yazaq. Məsələn 667. Burada 789 yazaq. Vurmaya basaq. Və gördüyünüz kimi yazımızı da bura yazdı. Burada bu biraz belə deyək, iç-içə girmiş görsənir yazımız. Bunu düzəldə bilərik. Gəlirik dizaynımıza. Edit textimizi seçirik. Gəlib edit textimə padding verəcəm. Padding yazının içərdən olan məsafəsidir. Yəni yazıdan həmin bu dizayn komponentinə qədər olan məsafədir. İlk öncə padding top deyək. Padding topa 4 dp deyəcəm. Gəlib eyni ilə padding botoma da 4 dp deyəcəm. Ondan sonra padding left deməliyik. Padding left'e də 9 dp deyəcəm və eyni ilə də padding right-a. Padding right yazmasaq da olar. Bu edit textdir çünki. Uzun bir yazı yazmalı ola bilərik içərisinə. Bunu eyni ilə kopyalayıram. Gəlib ikinci edit textimə yapışdırıram. Və təkrardan emulatorda işlədib baxaq. Gördüyünüz kimi emulatoru açıldı. Təkrardan edit textlərimiz bu səfər biraz daha böyüyüb. Gəlib bura rəqəm yazaq. 789 yazacağım. Burada 456 yazacağım. Gördüyünüz kimi daha düzgün bir formada görsənir. Həm solu, həm də üstü və aşağısı. Siz bunu biraz daha böyüdüb və ya kiçildə bilərsiniz. Məsələn bu səfər də toplama edək. Gördüyünüz kimi nəticəmizi yenə yazdı. Bu dərslik bu qədər. Gələn dərslərdə görüşmək üzrə.